B statüleri, ilhım edviyatları, Elince Saray, Bizim Ev Mebel Şehri, Körpü Mebel Evinin sponsorluğu ile İbo Show başladı. Thank you.
ruhunuzu qidalandırmağa gəldi. Yaxşı ifalar, yaxşı musiqilərlə bərabər. Elə proqramın açılışında gözəl bir musiqi ilə artıq ruhunuzu qidalandıra bildik. Bayram həftəsini yaşayırıq və Novruz bayramında İboşo olaraq bir neçə proqramlar təqdim elədik. Bugün amma canlı-canlı siz evinizdə istirahat elədiyiniz zamanda biz də işimizin başında sizə yaxşı bir proqram təqdim eləyəcəyik. Muğamlar, şeirlər, gözəl ifalar əsil milli musiqilərimizdən zövq alacağınız gecədir. Odur ki, bu gecəni... kim göstərdi? Bu gecəni inəməsinlər, qaçırmayın dostlar. Bu gecə sizinlə bərabərik. Xoş gördük Azərbaycan televiziyasının tamaşaçıları. Biz tıs başladıq artıq. Bu gündə maraqlı proqram hazırlamışıq. Göstərin məni. Namiq bəyin gözəl bir ifası ilə yardımlı balası bu gün bizimlə bərabərdir. Xoş gəlmişsiniz, dəyərli musiqiçilərimiz. Namiq qardaşımız bizim proqramımızda bir dəfə qonaq qismində olub, amma bugün ansamblın rəhbəri olaraq gəlmişsiniz. Xoş gəlmişsiniz. Soruşacağım necəliyinizi bir dostlarımızla da tanış edək, sənətkarlarla. Hə, yaxşı ki, bugün elə canlı yayımdayıq. İnşallah ki, bütün televiziyalarda bayram proqramları yayımlanır. Bugün də biz bayram avuhavalı bir proqramla sizin qarşınızda olacaq. Və istedadlar, gözəl insanlar, gözəl səslər bugün bizimlə bərabər olacaq, amma birazdan. Namiq bəy, necəsiz? Nə var, nə yox? Salam, hər vaxtınız xeyir olsun. İbrahim müəllim, mən sizə təşəkkür edirəm bizim bu dəstəni bu günləri dəvət etdiniz. Ansambl xoş gəlib. Adı nədir ansamblı? Laçın instrumental ansamblı yoxsa? Bizim oxuyanımız Hakim müəllimdir, onu da salamlayıram. Amma ansamblı Turan Canıb ansamblıdır, Turan qardaşı oğlu. Vasif Şamaxıldı qardaşımız, Hikmət qardaşımızdır, Əvəz əmidir, Nizami əmidir. Allah can sağlığı versin hər birinə. Turan da sənin qardaşın oğlu idi. Turan mənim qardaşım oldu, düzdür. Ansamın adını ona görə qoydunuz? Yox, vəbşə Turan elə Turan Canıb ansamblıdır. Turandır da adı? Bəli, adı da Turandır. Hə, Turan ansamblıdır, sənin ansamblındır. Elə Turanın adı böyük addır, yəni Turan. Hə, Turan. Türk dünyası deməkdir. Mən də... Turanın neçə yaşı var? Turanın 14 yaşı var. 14 yaşı. Musiqiyə də həvəsi. Musiqiyə də həvəsi, bəli. Məktəb bitirəndən sonra da ancaq musiqi. İnşallah Allah qoysa Allahın köməkindən musiqi olacaq. Konservatoriya, İncəsənət Universiteti. İnşallah Allah qoysa Allahın köməkindən qismət Allahdan. Arzusu nədirsə ona inşallah yetişər. İnşallah. Biz də qarşıdan... Səndən öz arzuna yetiş. Biz də qarşıdan gələn bütün Azərbaycan xalqının bayramını təbrik edirəm. Uzun ömür can sağlığı hər birinə deyirəm. Biz də Laçında 30 ildən sonra birinci toy oldu. Siz getmişsiniz, da? Bəli, biz getmişdik. Burada, yəni, Əvəz əmi buradadır, Vasim müəllim buradadır. Yəni, 30 ildən sonra Allah bizə qismət elədi. İş toyu ifayləyən, vaxt musiqisi. İş toyu bizə Allah qismət elədi, biz getdiyi verədi, bəli. Və o toyda da musiqiçiləri siz oldunuz. Bəli, Allah şəhidlərimizə rəhmət eləsin. Allah qazilərimizə can sağlığı versin. Yəni, şəhidlərimizin, qazilərimizin hesabına, Ali Baş Komandamızın hesabına o torpaqlar alındı. Allahımıza sonsuz şükür olsun. Bir daha çox sağ olun, var olasınız. Xoş gəlmişsiniz, xoş gəlmişsiniz. Dostlar, baxın, Namiq bəy bildirdiyi o fikrə birazdan tam aydınlıq gətirəcəm. Hakim müəllimi dəvət eləyəndən sonra. Bilirsiniz, bizim Laçınımızda, o gözəl yurdumuzda toy oldu. 30 ildən sonra o toyun da iştirakçıları, gözəl müğənnilərimiz var idi və bu sənətkar musiqiçilər orada iştirak elədi. Hakim müəllim öz ansamblı ilə bərabər o toyu təmənnasız olaraq idarə edib. İnşallah ki, birazdan danışacağım bu haqda. Dəvət eləyəcəm. Bir xanım qonağımız var. Xanımlara jest olaraq istərdim ki, bir xanımı dəvət eləyəm sizin müşahidinizlə. Muğam müsabiqəsinin qalibi, gözəl muğamlarımızı, milli musiqilərimizi Azərbaycan televiziya tamaşaçılarına mahircəsinə ifası ilə çatdıran Nisbət Sədrayevadır. Dostlar, buyurun, təqdim edin. Nisbət xanım, xoş gəldiniz. Xoş gördük. Bayramınız mübarək. Sizlə bahəm, axşamınız xeyir olsun. Sizləri, musiqiçilərimizi, qonaqlarımızı, həmçinin tamşaçılarımızı salamlayıram. Hamının bayramı mübarək olsun. Siz də bayram günü haradasınız? Qarabağda haradaydınız? Zəngilanda və Cəbrayılda. Ay, maşallah. Orada konsertdə iştirak edirik. Bəli, konsert. Nə gözəl. Kimlər var idi sizdən başqa? Elgiz Əriyev, sonra Murad Laçınlı. Maşallah. Nətər oldu konsertiniz? Əla.
Əla. Yağışın altında yağış. Oxuduq, amma yenə də oxuduq. Canlı-canlı? Yox, fonoqram. Fonoqram. Neçə gün qaldınız? Qalmadınız yoxsa? Bir gün Zəngilanda qaldıq, sonra Cəbrailə getdik. Sırf Novruz bayramına ait konserti. Necə idi? Tamaşaçılar sizi necə qarşıladı ümumiyyətlə? Tamaşaçılar... Var idi da sizin dinləyiciləriniz əlbəttə, orada. Əlbəttə, yağış olmasına baxmayaraq, gəldilər, qulaq astılar. Aha. Sona qədər. Sona qədər. Ora gedəndə nə hisslər keçirirsiniz? Heç vaxt getməmiş. Sən özün Şamaxılı. Amma getmişdin də bu konsertlərdə olmuşsan? Olmuşam, böyle Şuşada da olmuşam. Ay maşallah. Laçında da olmuşam. Deyir, xanəndələr ən çoxsu gəlir burada, deyir. İndi biz müğənni deyirik xanəndə. Deyir, oranın havasında səs daha yaxşı işləyir, hə? Deyir, səsin varsa daha da yaxşı. Elə bir... Təmizdir də havası, ona görə. Yani. Sizdə də elə idi? Məndə həmişə işləyir. Hava oldu, olmadı. Hava oldu, işləyir. Yaxşı, dəvət eləyək görək, hakim müəllimin səsi Laçında necə işlədi? Dəvət eləyəcəm, gəlsin. O dediyimiz toydan da danışacağıq. Laçında bir möhtəşəm toy oldu. Hakim Laçınlı da öz ansamblı ilə bərabər torpağında, vətənində 30 ildən sonra o toyda ifa elədi, gözəl mahnıları səsləndirdi. Dəvət elə gəlsin. Laçının mahnısı ilə Hakim Laçınlı gəlir. Mənim, xoş gördük. Xoş gördük, İbrahim müəllim, çox sağ olun. Axşamınız xeyir olsun, dəyərli tamaşaçılar. Hər birinizi xoş gördük. Bu bayram əhvalı, ruhiyyəsi hələ də var. Bu günlərim Novruz bayramının, demək olar, 21-22-si Novruz bayramıdır. Çox gözəl bir veriliş inşallah olar. Və yaxdan danışırsınız Laçından. Buradan Laçınımızı, Laçınlarımızı salamlayıram və Zabıq kəndində gözəl bir toy oldu. O Zabıq kəndi həm də ona görə bir balaca açıqlama verim ki, o vaxtı Sultan bəy bizim milli qəhrəmandır da, yəni Azərbaycanın milli qəhrəmandır. O kənd qəhrəman bir kənddir. O kənddə erməni generalı Andranikin qulağı kəsilən bir kənddir o kənd. Onda Sultan bəy o kənddə kəsib, o Zabıq cəmatı da qəhrəman bir cəmatdır. Laçında 32 ildən sonra mənə nəsib oldu ki, bu gördüyün ansamblla getdik, orada gözəl bir toy idarə elədik. Qonşularınızdan idi, yoxsa yox? O köhnə Laçınlı qonşularınız? Yox, onlardan döyüldü. Bizim Laçın mədəniyyət işçisi var, Asif müəllim. Mənə zəng elədi ki, hakim, belə-belə bir toy var. Dedim, Asif müəllim, mən başımın dəstəsi ilə inşallah oradayam və bu gördüm. Həmən nasız. Bəli, yəni heç ümumiyyətlə maddiyyət düşüncəsi olmadı. Bax, Vasifin bir yaxın dostu şəhid olub. Mən Vasifə ağız açdım ki, Vasif, mənlə belə, Vasif dedi ki, hakim, nə yaxşı bunu mənə dedin. Vasif o şəhid qardaşına, dostuna söz verdiyi üçün, məsələn, Namik yardımlı deyən kimi canla başla, əvəz uşaqların hər biri də, təşəkkür edirəm hər biri. Neyse, ora ümumiyyətlə maddiyyat düşüncəsi ilə də getmədik, Allah haqqı. Yəni, əslində, bu bir hər adama qismət olmur, ha? Hər ifaçıya qismət olmur. Mən xoşbəxt bir ifaçıyam ki, ilk dəfə mən ansamblla getdim, düzdür, bizim... Oxuyanlar da gəlmişdilər, eşidib bilən gəlmişdilər hamısı, var olsunlar. Etiram Hüseynov gəlmişdi, Səbuh İbayev gəlmişdi. Bilmirəm, onlar mənim adımı çəkir çəkmir, amma mən onlara qulaq asıram. Ustad xanəndələrdə onları da nə yaxşı orada gördük. Orada toydaydılar, gəlin görüm. Nə vaxtdan da görünmürsünüz, hakim əlim? Niyə yoxsuz? Hə, bu yaralı yerimizdir bizim. Ona görə yaralı yerimizdir ki, hər oxuyanla da efirə çıxmaq mən özüm istəmirəm. Nə yaxşı bugün xanım müğənimizi və layiqli bir xanəndəmizi dəvət eləmişsiniz. Şad oldum ki, belə ifası ilə elə bugün bir səhnəni bölüşürük. Yaxşı, bəs bir vaxtlar birinə dəstək oldunuz, birinə müəllimlik elədiniz. Nə oldu bəs? O birinə görə bugün hələ ki elə bu aşağı yerlərdəyik. Ay, nə oldu bəs? İbrahim müəllim. Vəfasız insanlar çoxdur. Neçəsinə dəstək oldunuz? Valla çox. Mən başqa yox, televiziyada işləyəndə biri ilə gəldiniz. Burada biri ilə gəldiniz, biri ilə, o ikisi ilə gəldiniz. Nə oldu bəs onlar? Hə, bir vəfasız vardı, bir 5-6 il dəstək olduq. Nə bilim, indi... Nə vəfasızlıq? Tanınırlar sonra deyirlər ki, biz artıq tək etmək istəyirik toylara. Örgənirlər, bir oxuya bilməyən biri vardı, oxuya bilməyən. Azdan çoxdan sənəti öyrətdik. O bəydən söhbət gedir, yoxsa xanımla? Yox, xanımla. Aha, xanımla. Hə, o da ki, nə bilim,
belə də getdi. Yəni, nə gözləyirdiniz şaxırında? Yo, axırda gözləmirdik. Ömrün sonuna kimi sizin yanınızda oxumanı gözləmirdik. Hə, qoy bir dənə söz deyim. Da, bir ağac, məsələn, yetişir, bar, bar vermə məqamında onu gəlib biri belə silkələyir, o bar tökülür. Hə. Qulaqları yubala. Məni çox danışdın, mən promo adamım. Qoy onda müşriqi də çağırıb. Əfa ruhiyyəmizi bu başdan çoramayaq. Dəyərli dostumu da dəvət eləyəcəm. Qirayətçi, gözəl şeirləri səsləndirən, səs tembri bir başqa aləm, şeirlər bir başqa aləm, şeirlərə yanaşma bir başqa aləm. Şamaxlı balası, Nisbətin yerisi, Nisbət onun yerisi, Şamaxı toyları, Azərbaycan toylarında o aparıcılığı çiğinlərinə götürən, mən deyərdim ki, öz yaşlıları arasında bir nömrələrdən olan, bir oradan bir musiqi, lirika verin, lirika. Hə, o şeir deyə gələcək. Cənnətov Müşfiqi dəvət eləyəcəm bir şeir deyə girsin proqramımıza. Buyur. Bir ömrə, bircə sevda bəsələr. Bilirsən mi, ürək birdir, dörd deyil. Nə oyundur, əyləncədir məhəbbət, uduzasan, ya udasan, mərd deyil. Əyilmək var, qırılmaq var dünyada. Yolda qalmaq, yorulmaq var dünyada. Sevilmək var, ayrılmaq var dünyada. Azar-bezar çox da ağır dərddir. Tutuşmağı, sönmək var tali. Danışmağı, dinmək var tali. Buza dönüb dönmək var talin. Heç qışın da üzü elə sərt deyil. Düz deyiblər, üz ağardar, var olsun. Nə yazıq ki, könül mülkün dar olsun. Qoy Allahın özü sənə yar olsun. Nə gözəllik, nə şan şöhrət şərt deyil. Ay tərlanım, şikarını çal apar. Daha məndə qalmayıbdır hal. Apar, bu sevginin qan bahasın al apar. Əl-Üsətə deməsinlər mərddi. Əl-Üsətə deməsinlər mərddi. Əz qardaşım, sən bir də xüsusi təbrik edirəm. Bütün tamaşaçılarımızın Novruz bayramı, yaz bayramı, Ramazan ayı mübarək olsun. Mən Şirvan elindən. Qobustan rayonunun Ərəqbədim kəndində 3 gündə oradaydım. Ata ocağımızda, müdrik axsaqqallarla görüşmüşəm. Hamı yaxşıdır, hamının salamı var. Bugün o qədər xatirəli insanları dəvət eləmişsiniz bura. Vasif mənim uşaqlıq dostumdur. Vasif. Nə gözəl. Bütün dahi sənətkarların ətri var Vasifdə. Hamısı ilə çiyin-çiyinə çalışıb və çalışmaqdadır. Hakim mənim dostumdur, neçə illərdir biz. Çörək kəsirik, bir-birimizi çox istəyirik. Nisbət xanım Şamaxının, Şirvanın və bütün Azərbaycanın musiqinin əsl qiymətini bilənlərin kəndindəndir. Şamaxının böyük bir kəndi var, Göylər kəndi. Yəni, konservatoriyadan diplom almasan da olar. Oradan Göylər alsan kəndindən muğam yetərlidir. Oxu. Sənə deyəcəklər, düz oxursan, yoxsa yox, buyur. Doğrudan elə də, Nisbət. Göylər kəndində işlədiyimə görə xanəndə, hər xanəndə də o toya getmək istəmir. Ki, orada muğamı çox gözəl bilirlər. Hansı muğamı hardan oxumalısan, necə oxumalısan, hansı şöbəsi, ondan hərisini əzbər bilirlər. Həqiqətdən bu. Xanəndələr bəli, özləri deyirlər ki, Göylər kəndinə toya gediriksə, qəzəlləri də, muğamları da elə öyrənməliyik. Çünki hamısı bilir, başları sıxır. Səxri tuta bilərlər. Tuta bilərlər. Bəzi xanəndələr də olub ki, hətta deyirlər ki, getmirəm. Ora toya getmirlər. Hakim əlim, heç olmur ki, sizə toy gəlib istəyiblər filan müğənnini, siz zəng eləmişsiniz, o da bilib, Göylər kəndi falan və yaxud da musiqini bilən Azərbaycanımızın rayonları, kəndləri çoxdur. Onlar deyib ki, yox, mən getmirəm o kəndə. Qardaş, orada çox sıxışdırırlar. Orada filan müğamı istəyirlər, mən o müğamda oxumuram. Yox, İbrahim əlim, mən yalan danışa bilmərəm. Belə olmayıb, amma düzdür. Şirvanda, indi dedilər o Göylər kəndində. Mən əvvəl cavan yaşlarımda Bakı kəndlərinə çox toylara gedərdim. Bakı kəndləri də əladır. Bakı kəndlərində, məsələn, qəzəlləri dürüst bilməlisən, çox qəzəliyyata fikir verirlər.
Amma bəzi bölgələrimiz var ki, hə, elə özüm qarışıq, məsələn, to gələn deyirəm, yox. Ora birə mən, məsələn, mən orada baş çıxarda bilmərəm. Mən, məsələn, olub, elə bir bölgə olub. Neçə ildir toylara gedirsiniz? 25 ildir mən bu 25 ildə heç toyda davaya düşmüşsünüz, yoxsa yox? 1-2 dəfə olub. Nə tər çıxmışsınız? Günah məndə olmayıb, yəni olub da, məsələn, toyu həm də özüm idarə eləmişəm, tamadalıq ində. Yəni, tutaq ki, toy sahibi deyib ki, toyu qutaraq, burada Bakıda olub o. Toyu vağzalını verəndən sonra biri toyun yaxın qohumlarından biri gəlir. Hər toyda biri olaraq? Hə, belə bir davva olub. Olub, olur da. Yəni, sakitçiliyinə yola vermişsiniz. Toyun belə gözəlliyi də o deyə. Sakitçiliyinə yola vermişsiniz də? Bir təhərlə bir təhərə yola vermişsiniz. Bax, o gördüyün əvvəz qardaşım onda mənim yanımdaydı. Adı çəkmiş. Dövülmə falan olmuyub? Yox, şükür Allah'a kər abi. Siz kimsə dövmüşsünüz? Davakar adam döyüləm. Amma mən elə gəl davakarsın. Haqsızlığa dözməyən. Ha, haqsız olan... Dili acıdır, dili acıdır, dili acıdır. Sözü deyir, qırmızı-qırmızı deyir. Bilsən, bir var gedib arxada danışasan, bir o sözü promodiyandan qorxma. Gizdin-gizdin o gedib arxada danışanlar. Üzvə gülüb arxadan danışanlardan. Hə, yəni promoy söz deyirsə, deməli onun ürəyi təmizdir. Düz deyirsiniz. Müşük, sən neçə ildir toylardasan? Mən anadan olanla, mən sənətkar balasıyam. Mən beşikdən musiqi deyəm, həm də Şirvanda doğulmuşam mən. Belə amma aparıcı kimi toylara gedirəm bir 18 il. 18 il. Kimin yanında getdin ilk dəfə müğənni olaraq? Kimlə getdin toya? Müğənni olaraq məni bizim gözəl bir sənətkarımız var, muğam ifaçısıdır, Məhərrəm Həsənov. Hə, Şamaxıda toy aparırdım, 2006-cı il idi. Həsə mənə dedi ki, kimin olsan dedim filan kəsin, tanıyıram, çox gözəl, dedim, mən sağ məlumlu olayım. Bəs Bakıda harada işləyirsən? Deyirəm, heç yerdə. Mən buralarda toy olanda deyirlər, elə rayonun daxilində gəlirəm. Deyir, gəl Bakıya. Dedim, müəllim, mənim orada nə evim var, nə də. Mən gedib kimisə evində bir gün qalaram, iki gün qalaram, belə qala bilmirəm. Dedi, gəl, sənin hər şeyin olacaq. Oldu, Bakıda ev aldı. Çox kömək elədi mənə. Əvvəlcə Bakıda yaşayırdım, indi öz adımı olan Müşriqabad qəsəbəsində yaşayır. Öz adımı yox, mənim adım elə o dahinin şərəfinə adlandırılıb. Bakıda ev aldın o? Bəli. Doğrudan. Qaraqarayev. Metrosunun yaxınlığında evim vardı. Neçə ildir? Bir otaqlı idi, yerləşirdi. Sonra i̇ndi neçə otaq elədin? İndi 4-5 otaq eləmişim. Toyların pulu ilə eləmişsin da? Təbii, cəmatın pulu ilə. Allah cəmata bərəkət etsin. Nisbət xanım, siz də toylara muğam müsabiqəsindən sonra getdiniz, yoxsa əvvəl gedirdiniz? Yox, mən muğam müsabiqəsindən sonra əvvəl oxuyurdum, amma qohum toylarında oxuyurdum. Qohum toylarında hamı kimi? Çünki onda balacaydım da, mən müsabiqəyə gedəndə 16 yaşım var idi. Doğrudan. İndi amma belə toylara maşallah gedirsiniz. Gedirəm yavaş yavaş. Yaxşı da toya getmək yoxsa yox? Bir xanəndə üçün. Niyə ki, gedib öz sənətini qoruyursansa, niyə də olmasın? Toy mahnıları oxumursan axı toyu? Yox. Ona görə deyirəm. Keçən proqramda dedin ki, mən toy mahnıları oxuyuram, ancaq muğam oxuyuram. Toy. Muğam yəni xalq mahnıları dedim, keçən həftə bəstəkarıq, aşıq mahnıları. Onda sən bütün toylar götürmürsən də? Yox. Ancaq götürürəm muğam kimi. Muğam kimi. Hı. Məclislərdə falan. Əla. Bugünkü məclisdə istəyərdim ilk olaraq sən başlayasan. Proqramımızda Nisbət xanımın gözəl bir ifası ilə başlayaq. Müşfiq qardaşımız da istəsə qoşular bir şeirindən digər səsləndirər. Bye.
aşkınızın qiymətini bilmədim. Bəs yuxuma indi niyə gəlmirsən? Aylar ötdü, illər keçdi, gəlmədim. Bəlkə hələ sevdiyimi bilirsən. Bəs yuxuma indi niyə gəlmirsən? Məhəbbətin ürəyimə dağ oldu. Yazıya pozu yox, olacaq oldu. Şəvə kimi qara saçım ağ oldu. Yəqin mənim ağ saçıma gülürsün. Bəs yuxuma indi niyə gəlirsin? Hicran bulağından könlüm qəm içir. O günlər hələ də könlümdən keçir. Oğlumuz evlənir, qızımız köçür. Sən yenə də ürəyimi dəlirsən. Bəs yuxuma indi niyə gəlirsən? Həqiqəti xəyallara yazmışam. Xəyallardan həqiqəti pozmuşam. Mənə qalsa bu yuxunu yozmuşam. Elə sən də məndən ötürü ölürsün. Bəs yuxuma indi niyə gəlirsən? Niyə gəlirsən? Çiçek açıp denen tepe.
Rüfət Sədrayeva. Təşəkkürlər, çox sağ olun gözəl bir ifayə görə. Sponsorlarımızdan danışım, daha sonra davam edərik. İlğım ədviyyatlarından danışmaq istəyirəm. Bayram süfrələrinizdə bişirdiyiniz şirniyyatlara ilğımdan qatdınız və gördünüz ki, mən yalan danışmıram. İlğımın ədviyyatları çox dadlı yeməklərin bişirilməsinə səbəb olur. İlğımın ədviyyatları çox dadlı şirniyyatlarınızın bişirilməsinə səbəb olur. Hələ də dadına baxmamışsınızsa bu ilğımla hazırladığınız yeməklərin məsləhətdir ki, elə bu andan etibarən Azərbaycanımızın bütün rayon şəhərlərində bizim ilğımın ədviyyatları satılır. Əldə eləyin və istifadə eləyin. Baxın, ilğımın 200-dən çox ədviyyat növü var ki, 200-dən çox da ki, hə, yeməklər və şirniyyatlar bişirə bilərsiniz. Bizim Azərbaycan analarımız, xanımlarımız bişirir. Bu, həm şirniyyatlarınızda, həm də yeməklərdə bişirəcəyiniz yeməklərin, şirniyyatların dadını daha da dadlı eləyəcək ilğımın ədviyyatlardır. Çaylara da qata bilərsiniz. Kəkli otlarımız var. Daha sonra hil var, zəncəfil tozu da var, zəncəfil özü də var, raziana var. Daha sonra nəyimiz var, hər şey var, bir sözlə alıb istifadə etmək lazımdır. Vətənindən gətiririk, Azərbaycanımızda bunu o daş dərmanlarını üyüdüb, daha sonra satışa veririk. İlğım ədviyyatları nömrə 1-dir. Baxın, bu nömrə 1-lər düyülərin şahı da Besta düyüləridir. Besta düyüləri. O, plovlarınızda Besta düyülərindən mütləq şəkildə istifadə edin. Xanımlar və əziz analar, hər zaman düyülərdə fikir verdiyiniz bir əsas məsələ var ki, o da düyülərin yapışmamasıdır və artımlı olmasıdır. Bax, Besta həmin o şəraiti və o gözəlliyi yaradır. Düyüləri yapışmır və artımlı olur. Besta düyüləri Azərbaycanımızın bütün marketlərində var. Əldə eləyin. Bax, burada uzun düyüləri, yumru düyüləri də var. Bütün növ düyülərin hər birini əldə eləyin. Besta düyüləri artıq aşbazların da, nömrə bir aşbazların da seçimidir. Toylar başlayacaq. İnşallah mən sizə bir məkan məsləhət biləcəm. Əlincə Saray. Hörmətli Elvin qardaşımızı salamlayırıq. Əlincə Saray bugündən etibarən bizimlə bərabərdir. Masazır qəsəbəsi Qurtuluşda yerləşir. Qurtuluş 93-də yerləşən Əlincə Saraya müraciət edə bilərsiniz. Çəkiş elədim, getdim, çəkdim, göstərirəm sizə. Toylarınızı eləmişsiniz, bundan sonra da eləyin. 100-150 nəfərlik bizim zallarımız. 200-250 nəfərlik zallar. O yüksək xidmət hər biri, yəni yalandan deyil, hər bir burada olan Yusif orada. Bəli, o dostlarımızdır. Gedin, xidmət də ki, yüksək səviyyədə, qiymətlər çox münasib və ən belə deyək ki, keyfiyyətli ət nədirsə onu oradan alırlar. Pomidoru, xiyarı, hər biri də, yəni qeyri-adi üsulla hazırlanmış yox. Hamısı təbii üsullarla peşəkar aşbazlar tərəfindən hazırlanır və bizim o əməkdaşlarımız da, o Əlincə Saray əməkdaşları da təqdim edir. Xidmət yüksək və keyfiyyətə də ki, söz ola bilməz. Əlincə Saray, təşəkkürlər. Təşəkkürlər Körpü Meybelevi, Xalqlar Dostluğu metrosunun çıxışında yerləşən 3 mərtəbəli Körpü Meybelevi. Səslənmişdim sizə, 50% endirimlə sizin xidmətinizdədir Körpü Meybelevi. Sizə endirimlərimiz davam edir, alıcılarımız hər biri müraciət edə bilərlər. Doğum gününüzdə xüsusi endirimlər, toy gününüzdə xüsusi endirimlər var ki, mebel almaq istəyir, siz gedin, alın və o hədiyəni özünüz-özünüzə edin. Əziz bəylər, xanımlar ən çox mebelə fikir verir, evdə gözəlliyi olsun, mebel daha da gözəlləşdir. Odur ki, Körpünün mebelləri Azərbaycan istehsalı və Türkiyə istehsalıdır. O mebelləri də siz gedin elə Körpü mebeldən əldə edin. Kreditlə də tək şəxsiyyət vəsiqəsi mağaza daxilində də kreditlə sənədləşdirilmə aparılır. Bizim ev, bizim ev də Azərbaycan və Qafqazın nömrə biridir. Bizim ev mebel şəhərinin adı gələndə artıq bütün Azərbaycan bilir ki, hardan söhbət edəcək. Riyad Ticarət Mərkəzi, bizim ev mebel şəhəri, rahat parkin xidmətimiz, 150 mağazamız. Hər mağazamızda eyni mebelləri əldə edə bilmərsiniz. Hər birində ayrı-ayrı gözəlliklə sizə mebellər gətirmişik. 70-dən çox ölkənin istehsal etdiyi mebellər, Azərbaycan istehsalı mebellər, toy olacaq xanımlar üçün isə xüsusi təkliflərimiz var. Yataq, qonaq, mətbəx mebelini seçirsiniz. Üçü birində deyirsiniz, toyun bu gündür və sizə xüsusi endirimlə çox ucuz qiymətə mebelləri təqdim edirik. Uşaqlarınızın seçəcəyi, məsələn, hansısa mebellər uşaqları aparan özləri seçsin. Divan kreslolar, künc divanlar. Bir sözlə, mebel aid nə istəyir sizə var. Ofis mebellərinizi dəyişin, bizim ev sizin üçün yenisini gətirib. Biz, bağ evlərinizin mebellərini dəyişirsiniz, bizim ev yenisini gətirib. Çox ucuz qiymətədir, nağd pula imkan çatmırsa, gedin bizim evə, orada tez bazar sənədləşdirsinlər. İlkin ödənişsiz çatdırılma, quraşdırılma bizim ev heyəti tərəfindən həyata keçirilir. Təşəkkürlərimi bildirəcəm Platin studiyada çalışan Sulduz qardaşıma.
Ulduzların seçimidir Sulduz. Əziz bəylər, saçınıza, saqqalınıza sığal çəkdirmək istəyirsinizsə, Sulduzun yanına gedin. Azadlıq metrosu Tennis Akademiyasının yaxınlığında yerləşir. Platin Studio, orada da Sulduzdur. Sulduzun da bayramı təbrik edirəm. Qısa bir ara reklamlardan sonra Hakim Laçınlının möhtəşəm bir ifası ilə davam edəcəyik. Besta düyləri, ilğı mədviyyatları, Əlincə Saray, Bizim Ev Mebel Şəhəri, Körpü Mebel Evinin sponsorluğu ilə İmo Show reklamlardan sonra davam edəcək. Besta düyləri, ilğı mədviyyatları, Əlincə Saray, Bizim Ev Mebel Şəhəri, Körpü Mebel Evinin sponsorluğu ilə İmo Show reklamlardan sonra davam edir. Thank you.
başımın altında. Yuxum gözlərimdən ərşə çəkilib. Ana, qurban olum, layla dey yatım. Dərdim çox ağırdı, belim bükülüb. Səsini eşidim, dərd qəmi atım. Ana, qurban olum, layla dey yatım. Sevindir nabatla, doğulla məni. Oğundur bir şirin nağılla məni. Titrək əllərinlə sığalla məni, qoyma tirkablarda boğulum, batım. Ana, qurban olum, layladı, yatım. Bir zaman bir güldü beşikdə yatdım. Sən durdun sübhəzən keşikdə yatdım. Sən mənim musiqim, nənim, bayatım. De ki, son arzuma, kamıma çatım. Ana, qurban olum, layladı, yatır. Ana, qurban olum, layladı, yatır. Şücayət etdilər talalım. Talam, talamda ona kıymak hüner değil, düz kendini eğme dünya, ama değme dünya. Senlendir gileyim ama tebiyet, zavallı bahçamam var diye gelmiş. Geyiller ağlayan güler nihayet, bəs mənim xoş günüm var diye gelmir. Əzizinəm davdan var. El köçüyüm davdan var. Leyli məzlum sorağımda, leylisiz davdanlar var. Ey azizim, azizim gören seni. Görən səni, həyalımda yatıram, yuxumda görən səni, həyalımda yatıram.
Latınlı. Teşekkürler Hakim müəllim. Çok sağ olun. Değerli ansambulda size de teşekkürümü bildirirəm. Çok sağ olun. Güzel ifalara göre. Hakim müəllim, ben sizi bu müğənni olarak güzel tanıyıram. Neçə illərdir ama TikTok'da yaman məşhur olmuşsunuz ha, son vaxtlar. Ne vaxt baxıram, akşam vaxtı siz oradasınız. Canlı yayımda yarışırsınız. Hatta elanlar da verirler ki, bugün Hakim müəllimle yarışımız var. Yani sizi artık güclü rəqib kimi de özlerine kabul ediblər. Ne TikTok həvəsidir? Kim yarattı bunu sizde, bu sevgini? Hə, İbrahim müəllim, TikTok'dan da istifadə edirik, boş zamanımızı orada keçirdirik. Ne bileyim Allah. Ben çok da görürüm. Habil Latınlı ilə görürüm sizi. Hə, elə Habil Əzimovla yarışırıq, arada bərədə oynayırıq, başımız qarışır, vaxtımız keçir, gözəl vaxtımız keçir. Qazanc əldə edirsiniz oradan? Əslində qazanc üçün orada deyiləm. Görürəm bugün gənclər çox oradan istifadə edir. Mən də istifadə edirəm. Hə, belə. İndi şərtləri də çətinləşdirdilər də bildiniz də. Bugündən sonra nə qazandı hamısının? Valla əslində bizi qayda qanundan vergisi verməlisiniz. Bizi kimi müğənnilər, xanəndələr özlərini orada əslində reklam eləsələr yaxşıdır. İndi bəzi o avara insanlar da var. Onlara üçün o şərtlər qoy biraz sərtləşsin. Onunla razıyam. Aslında düzdür, o biraz sertleştirdiler ama bağlasaydılar lafa el olardı. Ama ki, təəssüf ki, bağlamadılar. Hə, sən yoxsan ama sosiallarda. Yoxsa varsan? Mən mi? Yox, varam şükür. Mən her yerde varam. TikTok'da da ama varsın. Ama TikTok'u sağ olsun. Mən çok yakın doğmam, bir dostum var. O işlədir mənim için. Yani böyle paylaşmalar edirsən, toylardan. Paylaşır, sağ bir qiraətçi olarak, mənim için maraqlıdır, hə. Bir qiraətçilər de, sən elə bir şehir deyərsən ki, cəmaatı güldürə də bilərsən. Sən elə bir şehir deyərsən ki, cəmaatı ağlada da bilərsən. Güldürmək əsasdır yoxsa ağlatmaq? Valla, əsas odur. Yani güldürmək dediğin o təbəssüm yaratmaq. Özü güldürməyəsən cəmaatı, yani özü gülüncə eləməyəsən, əsas odur. Bunu kəsib paylaşarsan. Mən fürsətdən istifadə edeyim, bir söz deyim İbrahim, sən mənim qardaşımsan. Yani başka sənətlər elə bir səhnə sənətindən söhbət edir. Müəyyən qədər artistlik qatmaq olar, amma sözün arxasında mütləq səmimiyyət dayanmalıdır. Bəli. O söz də belədir ki, bax bir dəfə adını çəkmək istəmirəm. Elə bu kanalın bir verilişi vardı, Şamaxıda çəkmişdilər. Sonra mən verilişə baxanda, aparıcı da bir xanımdır, bir neçə il qabaqdır. Baxdım, görüm ki, Bəhmən Vətənoğlunun şiirini elə bir yerdə kəsib ki, zəng elədim, o deyim ki, sən ədəbiyyat dərsi keçməyiblər sənə məktəbdə. Yəqin keçməyiblər. Hələ sənin ali təhsilində olmalıdır, onu qoyuram bir kənara. İndi sözün keşiyində dayanmaq çox çətindir. O, xidmət eləmək çox çətindir. Əslində bu sənətə xidmət çox çətindir. Oxuyanda biraz sözü unudarsan, zəngülü ilə onu itirmək olar, səsin şirinliyinə cəmaat dalar, söz yaddan çıxar. Amma sözü belə deyirsənsə, yəni müşrik kimi deyirsənsə, mütləq bütün qaydaları qorumalısın. İndi yaxşı, sən mənim sualıma cavab ver. Ağlatmaq asandır yoxsa güldürmək? Valla nəyəm, güldürmək mən sözlə, bəzi şiirlər var ki, satirik şiirlər var, orada güldürmək var. İndi toylarda mən ondan çox istifadə eləmirəm. Ən çox ağladmaq da çalışıram ki, xalq sevinməyə gəlib, ağladmaq nədir? Amma birdən görürsən, toyun elə bir yeri var ki, mütləq əndazəni qorumaq üçün saxlayırsan, biraz su səpməyə məclisə. Hə, onu da görürsən, kimsə anasını xatırladı, ağladı, kimsə bir şiirdən təsirləndi, nə bilim. Öz həyatı yadına düşdü, qardaşı yadına düşdü, belə şeylər olur. Tövrətdir. Mən elə gəlir ki, elə ağlatmaq çox çətindir. Mən bir söz demək istəyirəm.
bizə baxırlar, mənə yazırlar, hərdən telefonu götürürəm, sən mənə irad tutursan ki, həmişə telefonu çox istifadə edirəm. İndi mən bu yazanların hamısının adını çəkə bilmərəm, vaxtımız çox gedər, amma sizin verilişdə olub mənim dostumdur. Mənsur Qarabağlı. Bəli. Çox gözəl sözlər deyir. Bəli, həm də çox qabiliyyətli oğlandır. Aprel ayında inşallah gəlir. Məndən sonra mən necə öz böyüklərdən bu sənəti götürmüşəm, zəhmətlə aparıram. Məndən sonra da sağ olsunlar, məndən balacalar var. Mən onların gərək adını deyəm. Mənsuru deyirsən. Mənsuru da deyirəm. Mənim kiçik qardaşım var, Sərxan Cənnətov. Mənsur da mənə qardaş qədər doğmadı. Sonra Sübhan Xaliq var. Bax, məni izləyir. Əli kimdən sonradır? Əli Məqsəd oğlu. Əli də ailə maşallah mənə yaşdır. Yaşdı. O da Məqsəd anandan sonradır. Məqsəd müəllim Allah canı sağ eləsin. O gün mənə xeyli sevindirib, mənə səs göndərib ki, sənə qulaq asıram. Mən başlamışkən qoy bu təbriklərimi deyim mütləq. Mən çox bir əziz dostum, yaxın bir dostum Şamaxıda yaşayır. Adı Ramindir. Oğul evladı dünyaya gəlib, Məhəmməd. Xoş gəlib bu dünyamızı gözəlləşdirməyə. Anamız çox hörmətli bir nəslin ağbirçəyi Tamara anamızın əllərindən öpüb təbrik edirəm. Moskvada İbrahim, mənim bir dostum var. Nə zaman, yəni tək getməmişəm neçə dəfələrlə. Adı Farizdir, Şamaxının Quşçu kəndindəndir, Moskvada yaşayır. Elə vaxt olub demişəm ki, Fariz, gəlirəm Moskvaya, hə, gəl qardaş. Birdən görüb ki, yanımda, məsələn, qonaq da var. O qədər ərkin var, bizi izləyir Moskvadan. Salamlayıram. Belə. Başqa bütün dostlara, aycan. Azərbaycanımızın bir çox şairlərini şeylərini bilirsən, yoxsa ancaq yeni çıxan şairlərə? Yox, Məhəmməd Füzulidən yaxşı başlayaq, mən sənə bir-bir adlar deyəcəm. Onların şeirlərini qısa olaraq mənim üçün səsləndir. Bəxtiyar Vahabzadə. Baş üstə. Qısa olaraq, götür o bizi mikrofonu. Mən bir-bir adlar deyəcəm onların şeirlərini deyəcəm. Gənclik arzular uçuş nöqtəsi. Qocalıq qonduğun sonuncu məskən. Sənə pıçıldayır ömrün zirvəsi, düşün, nəyi nəyə qurban vermişəm. Söylə, qazancın nə, itirdiyin nə? Görürsən, axırda hamısı birdir. İstər ağlayana, istər gülənə, onsuz da bu dünya həmişə sirdir. Bu sirri kim aça bilib? De kim? Çoxu qora ikən möviz olubdu. Dünya mənimkidir, söyləyən hakim dünyanın əlində mürmüc olubdu. Bəxtiyar Vahabzadə, Allah rəhmət eləsin. Yenə o bağ olaydı. Yenə yığışaraq siz o bağa köçəydiniz. Biz də muradımızca fələkdən kam alaydıq. Sizə qonşu olaydıq. Yenə o bağ olaydı. Səni tez-tez görəydim, qələmə söz verəydim, hər gün bir yeni nəğmə, hər gün bir yeni ilham yazaydım səhər axşam. Yenə o bağ olaydım. Yəni, Müsəd Kəsəmənli, çox şey itirmişəm, həyatda çox şey. Qazancım bir odlu cavanlıq olub. Kimisə sevməyim görünüb ögey, kiməsə nifrətim bir anlıq olub. Ömür gah güneydi, gah daşı quzey. Həyatda itirib tapmaqdır peşəm. Çox şey itirmişəm, həyatda çox şey, ancaq ümidimi itirməmişəm. Qabil. Duman dağı dolanar, qiyamət olar. Qiyamət oluruq biz səhv düşəndə yerimiz. Məmməd Araz, yaxşılıq neçə min ilməli həna, nəsildən nəsilə keçən varımız. Fəqət yaxşılığı başa qaxana yaxşı deməyibdi babalarımız. Mərdi yıxılmağa qoymadı mərdlər, hayna, sayına yaraq getdilər. Namərdlər gah qara, gah ağ yamaqdı. Yamaq yaşadılar, yamaq getdilər. Son olaraq Cabir Novruz. Cabir Novruz, xoş gəldiniz bu dünyaya, balalarım, şadlıqlarım, sevinclərim, bəlalarım. Siz gəldiniz, bilirsiniz nə etdiniz, oğlan idim, məni ata elədiniz. Siz gəldiniz, nöqtə qoydunuz dincliyimə, siz gəldiniz, xitam verdiniz gəncliyimə.
Hara geçsem size tərəf, size doğru tələsirəm. Harda olsam sizin körpə ömrünüzü düşünürəm. Hara geçsem, harda olsam sizin üçün dən yığıram. Nə yıxsam da üçünüzə tən yığıram. Deyirəm ki, bu vüqarın, bu müşfiqin, bu mirzənin, yazıq canım, heç demirəm bu da mənim. Anam deyir, ay bala, heç baxmırsan özvə sən, sənə özüm baxasıyam, özüm sənə pal-pal taralasıyam. Neyləsin ki, yazıq anam, onlar mənim balamdırsa, mən də onun balasıyam. Müşfiq Cənnətov, əslində bu bir imtihan deyildi, bu sadəcə sənin biliklərin, o bildiklərin var ki, biz eşitmirik, bütün efir sənə bəs eləmir. İstəyərdim qısa qısa olaraq səsləndim, təşəkkür edirəm. Çox sağ ol. Var ol. Bir təbrikimiz var, bizim rejissorumuz Orxanın bir təbriki var, istərdim onu çatdırım. Sumqayıtda yaşayan Ağa Sifin bugün 29 yaşı tamam olur. Orxan adından, hər birimiz adından təbrik edirik. Atası Telman, anası Reyhan xanım, qardaşları Asif və Vasif təbrik edir. Biz də Ağa Sifi təbrik edirik. Asif, Vasif, Asif, yəqin filmdən qoyublar adını. Nisbət xanım. Azərbaycan xanəndələrinin ən çox qulaq asdığın kim olub xanəndələrdən? Vallahi əslində hamısına qulaq asıram, amma bunu hər dəfə verilişlərə çağıranda, bu sualı mənə verəndə bir nəfərin adını deyirəm ki, o da mərhum sənətkarımız Rübabə Muradovaya çox qulaq asıram. Rübabə Muradova. Uşaqlığımdan bəri yəni, o sənətkarımıza çox qulaq asmışam. Hətta belə deyim də, sosial şəbəkələrdən də yazırlar ki, səsiniz Rübabə Muradovaya çox oxşuyur. Hansı mahnısını daha çox sevirsən Rübabə xanım? Valla onun mahnıların hamısı gözəldir. Məsələn, ən unuda ürəyin... bilmirəm. Unuda bilmirəm. Həsrətindən. Birazdan oxuyarsan onda onu. Yoxsa yox? Başqa şey hazırlamışdım, amma oxuyaram. Necə istəyirsən? Problem yoxdur. Hakim əv, sizin sualınız kim olub? İbrahim əlim, mən ustadım Respublika Nəmətər Artisti Sabir Mirzəyev olub. Aynen. Çox böyük xanəndə olub. Həm elə... 12 il onun yanında olmuşam mən, 12 il ona şəhirdik eləmişəm, düzdür. Heç efirlərdə onun repertuarından oxumamışam, amma sevdiyim bir xanəndə var, Allah rəhmət eləsin, Məhəbbət Kazımova. Mən onun mahnıları ilə efirlərdə çox, 2014-də yarışdan bəri onun mahnılarını demək olar çox oxumuşam. Aha, sizi yarışma tanıtdırdı da Azərbaycana, yoxsa yox? Hə, Aynes kanalında elə Çingiz... Əhmədovun xalqın artisti yarışı vardı, orada elə mən... Qalib oldunuz orada? Necə? Qalib oldunuz? Yarım finalda vəziyyəti bildim. Ya, iki adam uddum, üçüncüyə özüm qəsdən uduzdum. Kimdən çıxmışdınız duelə sonda, final? Bizdə Canəli vardı. Canəli. Sonda ondan qalmışdı? Sonda o qalib oldu, hə. Niyə uduzdunuz bəs? Daniyəsini demeyim, Daniyəsini... SMS-ə görə? SMS, bəli. Başa çıxdım. İmkanlı ifaçısınız yoxsa yox? Necə imkanlı yəni? Yəni pul cəhətdən. Səs cəhətdən imkanlısınız, səsiniz var. Allah dostlarımız canı sağ eləsin, xalqımız var olsun, bizi yaşadan xalqımızdır. Mənə ilk qardaşım dəstək olub. Qardaşımın dəstəyi ilə elə yarışmalarda da qardaşım, atam oğla müəllimi buradan salamlayıram, ailə bizə baxırlar. Qardaşınızın dəstəyi də alacaq. İndinin özündə? İndinin özündə də ki, şükür Allahın böyüklüyünə. Aya neçə toyunuz olur hakim əlim? Valla əvvəl çox olurdu, indi demək olar ki, toylar... Təxmin nə qədər olur? Elə olub ki, aya 25 toyumda olub. Olur? Olub. Amma indi... Elə də olur, bəs? İndi belə də 10 dənə, 12 dənə, 8 dənə, baxır, indi biraz olmayıb da, yəni qış ayları biraz zəif olub. Toy qiymətləriniz də çox baha deyil, yəni? Yox, yox. Münasibdir. Elə, belə də kasıb vari. Aha. Götürün bu adları, sizdən bu həmin iki nəfərin mahnısını istəyəcəm. Oxuya bilərsiniz onların mahnısını? Aha. Nisbət xanım, sizə də bəlkə təqdim edim, yoxsa yox. Nisbət xanımı keçən dəfə elə bir adlar düşmüşdü ki, onları heç oxumadı. Ağada da Şağayevi verim sənə. Ha? Bilirsən mahnılarını? Ağada da Şağayevin bir mahnısını oxu. Xumar qədim ovadan bir şey bilirsən, yoxsa yox. Yavaş-yavaş sevdim səni, onu oxuya bilərsən. Əflatun Qubadovda, Damladan, Röy Ayxandan. Kimin səsində? Danışanda yoxsa deyəndə? Şeir deyəndə sən obisi mikrofona deyin.
O mikrofon hadi. Mikrofon düzeldin dostlar. O mikrofonda problem var. Ha, siz hazırı yeni hakim müəllim o mahnıları. Müşfiq. Ürəyin istəyən Hacan. Ürəyimiz istəyən bir şeir istəyəcəm səndən. O vaxta kimi də hakim müəllim və Nisbət xanım. Sən Ha, elin. İbrahim müəllim, hal-hazırda bizi 052-nin yaşmanın bir gözəl qazi qardaşımız var. Mamam oğuldu, Bərdədən bizi izləyir, Tacəddin. Buradan onu salamlayırıq. Rahilə mamamı salamlayıram. Tacı, Allah səni var eləsin, sən bizim fəxrimizsən. Mama dediyiniz birbiriniz də yəni. Bəli, birbiriniz. Salamlayırıq. Hə, gəl bura, mərkəzə. Hə, qoy deyim, bu şiirin müəllifi bizim dostumuz, çox hörmətli qardaşımız Elşən Eloğludur. Birinci dediyin şiir kim idi Nisbət xanım oxuyanda? Hə, o elə dünən yoxsağayım, bayram günü gedib baş çəkmişəm. Mənə orta məktəbdə dərs deyib. Füzuli Sultan. Salamlayıram. Bir daha salamlayıram. Çox möhtəşəm şeylər var. Bir neçə dəfə səsləndirmişəm. Bu şeiri bir başqa. İndi istəyirəm Elşən Eloğlunun bir şeirini deyim. Deldə axsaqqalım, evdə böyüyün, yolunu gözləyən cavana qurban. Ruhunu incidər xəsiz xörəyi, minnətsiz yeydən yavana qurban. Qartal səsi zirvələrdə ötəndir, naşı səyyah çənə düşsə itəndir. Ürəyimcə gül bitirən vətəndir, ay vətən, dörd fəsil havana qurban. Min savab qazanar ovcundakı dən, zamanı gələndə keçər körpüdən. Döyüncü könülləri titrədən ürək, dünya boyda yuvana qurban. Baxdı şahzadələr baxdında göndər, qisməti cavanlıq taxtında göndər. Hər nə göndərirsən vaxtında göndər, yaradan dərdinə, dəvana qurban. Axşamın payını səhər yeyirik, basır çiynimizdən yəhər yeyirik, qızıl qazanlarda zəhər yeyirik, ay nənə, o histi tavana qurban. El oğlu, haqq yükü daşıyırıq biz, İnsan tək insanlıq aşıyırıq biz, yaxşılıq naminə yaşayırıq biz, şər qəlbimizdən qovana qurban. Eldə axsaqqalım, evdə böyüyün, yolunu gözləyən cavana qurban. Həqiqətən sən ayrıca bir səs tembrin var ki, o hər qiraətçə qismət olmur. Qiraətçinin ən böyük uğuru onun səsidir. Mən elə düşünürəm. Ən böyük silahın səsidir. Səs təmri ilə çatdırmaqdır. Hakim əlim, hazırdır yoxsa yox? Hə, demək olar hazırdır. Bir... Uşaq var, bir dənə sakit. İbrahim əlim, Daşkəsən rayonunun Quşçu kəndindən bizə əl qardaşımız baxır, oturub. Buradan onu da salamlayıram. Bəli, hazırdır, oxuyaq. Manaf məlimdən, amma qısa-qısa. Tamam. Çox uzun yox, elə yerinizdə. Qısa-qısa oxuyun, daha sonra Nisbət xanım oxuyacaq. Ay candı bu kız, mənə dərmandı bu kız, divanə yedi, mən çox qandı bu kız, candı bu kız. İbrahim Tatlıses repertuarından. Bu Manafağa evdir ikinci. Aha, kısa olarak. Tabir sen ellene benim yaramım, beni bu dertlere salan getir, kabul etmem bir gün eksik olsam, dili bir
yaşı kamanı getir, gidara bu getir, saçlarını yol getir, vay vay vay. Dili bülü kaşı kamanı getir, gidara bu getir, saçlarını yol getir, vay. Kaşı çamağına getir, gidara bu getir, saçlarını yol getir. Var olun, Nusret Hanım hazırdır sizde. Verin o mikrofonu Nusret Hanım'a. Bunlar hazırlıksız. Yerindece. Ha, Ağdadaş Ağayev'den başlayalım. Mişur verin zahmet olmasa. Allah. Gülüş konur, gülüşüne vurulmuşam, gülüşüne vurulmuşam, gülüşüne vurulmuşam, vurulmuşam. Ağdadaş Ağayev'den sonra Röya Hanım'dan bir. Sallı gecelerin hasretini yaşayın, yastığıma yalan damla damla gözyaşları, senin adını yazın. Hiç olmazsa yuhlarıma gel bir an. Seni düşündüğüm kadar eşkesi düşünmedim. Seni aktardığım kadar eşkesi aktarmadım. Sana vurulduğum kadar hiç vakti aşık olmadım. Sen bir başkasın ya. Seni düşündüğüm kadar hiç kesin düşünmedim. Seni aktardım kadar hiç kesin aktarmadım. Sana vurulduğum kadar hiç vakti aşık olmadım. Sen bir başkasın ya. Maşallah. Əla Nisbət xanım, çox sağ olun. Hakim əlim, növbəti ifanızı eşitmək istəyirəm. Buyurun. SMS-lər yazmışsınız, çalışacağım, oxuyum. Vaxtımız qalsa. Buyurun. Buyurun.
olmadan yanma. Gör benim başıma neler getirdi. Gör benim başıma neler getirdi. Odlama kalbimi yoldu bakışla. Odlama kalbimi yoldu bakışla. Söndürebilmezsen karlan yağışla. Bakışla yazıcın. Bağışla azizim, beni bağışla. Herkesin öz eşki, öz sevdiği var. Ne sen günahkarsan, ne ben günahkar. Sen de geriye dönme. Gözümden süzülen yaş bağışlamaz. Hicranın yükünden şele götüren kipri bağışlamaz. Kaş bağışlamaz. Sinemin üstünden keder boylanan. Mürgülü geceler ahdan oyanan. Pencerem önünde yalgız dayanan, derdime ağlayan kuş bağışlamaz. Ağarmış saçlarım dağda kar kimi.
Zöhrə həyatında hər an var kimi. Qəbrimin üstünə günahkar kimi. Gəlsən, mən demirəm, daş bağışlamaz, daş bağışlamaz. Qocalmazdım dərdi qəmin əlimdən. Qocalmazdım dərdi qəmin əlimdən. Damla damla gilə gilə qocaldım. Çarxı fələk elə qatım başımı, göz yaşımı silə silə qocaldım. Stadyumları, İlhı Medyatları, Elince Saray, Bizim Ev Mebel Şehri, Körpü Mebel Evi'nin sponsorluğu ile İbo Show reklamlardan sonra devam edecek.
B statüleri, ilgi medyatları, Elince Saray, Bizim Ev Mebel Şehri, Körpü Mebel Evinin sponsorluğu ile İbo Show reklamlardan sonra devam edir. Doğmalar sesilir yaman günündə. Çətin sınaqlar var zaman önündə. Əyilmə, şax dayan tufan önündə. Kükrüyüb üstünə sel gələndə də. Bu qədər xəstənin sağın içində Piltə ol, şöylə saç, yağın içində. Nə desən tapılar axın içində, hal əhli olmur ki hər gələndə də. Ruzini yetirən haqdan yetirər. Hərə qismətini bir cür götürər. O sanata keçər, savab gətirər. Tikəni kasıbla böl böləndə də. Şöhrətin çağlıya, daşa dünyada. Əl ölsə çaşarsan haşa dünyada. Beş gün adam kimi yaşa dünyada. Yıxıl şi kimi öl öləndə də. Beş gün adam kimi yaşa dünyada. Yıxıl şi kimi öl öləndə də. Qayıtdıq ilgi mədviyyatlarına. Təşəkkürümü bildirəm. Daha sonra Nisbət xanımın ifasını davam edəcəm. İlgi mədviyyatlarından danışım. Hörmətli xanımlar, hörmətli analar və əziz aşbazlar, buyurun müraciət edin ilgi mədviyyatlarına. Bəlkə də az bir faiz var ki, artıq ilgimdən istifadə eləmirlər. O azlığı da artıq ilgimi öyrəşdirməliyik. Və ilgi mədviyyatları ədviyyatların həqiqətən nömrə biridir, o şahıdır. Bir çox ədviyyatlar Azərbaycanda satışdadır, amma ilgimin öncəliyi ondadır ki, ilgim vətənindən, məsələn, bu sarı kökü görürsünüz, bunun vətəni haradır? Oradan gətirirlər Azərbaycanımızda və artıq üyüdürlər, sterilizasiya olunmuş paketlərdə paketləyirlər, üzərinə son istifadə tarixini vururlar və bütün hər bir şey əl dəyilmədən olunur. Hansısa bir əllə nə isə töksünlər bura. Hər biri müasir avadanlıqlarla paketlənir və sizin üçün ixtiyarınıza buraxır. Bak, kəşliyotları da ilğımın, bu seylon darçınıdır, razyanasıdır, zəfəranıdır. Bax, qara çörək otudur. Bir çox ədviyyatlarımız var ki, 200 ədviyyat az bir deyil. Biz burada az miqdarda göstəriksə, Mixəidi çaylarınıza dad verəcək, şiniyyatlarınıza dad verəcək, yeməklərinizə dad verəcək ilğımın ədviyyatlarıdır. Bu, pirinç unu, şəkər pudrası, kakaosu, şiniyyatlara istifadə edir xanımlarımız. İlğım ədviyyatlarda nömrə biridir. Siz də alıb istifadə edin xanımlar. Düyülərin şahı isə besta düyüləridir. Yeməklərinizi bişirdiyiniz zaman, o toylarda deyirlər, o yeməklərin şahı, süfrələrin bəzəyi. Bax, həmin besta düyüləri ilə hazırlasanız daha gözəl olar. Evinizdə istifadə edirdiniz və bayram süfrələrində də mən çağırış elədim. Bir çoxlarınız da təşəkkürünüzü mənə yazmışdınız. Yapışmayan artımlı düyülər axtarırsınızsa, o da ki, bestadır, düyülərin şahıdır. Hindistanın basmati düyüsü deyiləndə, iş yada düşən elə bestanın düyüləridir. Yəni, bunu istifadə eləyən, məsələn, bizim evdə də anam istifadə elədi, razılığını bildirdi. Bütün analar da ki, çalışır ki, evə gələn qonaqların qarşısında yaxşı bir aş dəmləsinlər. O da yaxşını sizə nəticəni göstərən bestadır. Toylar başlayacaq. İnşallah mən sizə bir məkan məsləhət biləcəm. Əlincə Saray. Hörmətli Elvin qardaşımızı salamlayırıq. Əlincə Saray bugündən etibarən bizimlə bərabərdir. Masazır qəsəbəsi Qurtuluşda yerləşir. Qurtuluş 93-də yerləşən Əlincə Saraya müraciət edə bilərsiniz. Çəkiş elədim, getdim, çəkdim, göstərirəm sizə. Toylarınızı eləmişsiniz, bundan sonra deyin. 100-150 nəfərlik bizim zallarımız. 200-250 nəfərlik zallar. O yüksək xidmət, hər biri, yəni yalandan deyil, hər bir burada olan Yusif orada. Bəli, o dostlarımızdır. Gedin, xidmət də ki, yüksək səviyyədə qiymətlər çox münasib və ən, belə deyək ki, keyfiyyətli ət nədirsə onu oradan alırlar. Pomidoru, xiyarı, hər biri də yəni qeyri-adi üsulla hazırlanmış yox. Hamısı təbii üsullarla peşəkar aşbazlar tərəfindən hazırlanır və bizim o əməkdaşlarımız da, o Əlincə Saray əməkdaşları da təqdim edir. Xidmət yüksək və keyfiyyətə də ki, söz ola bilməz. Əlincə Saray, təşəkkürlər. Təşəkkürümü bildirirəm
bizim ev Mebe şəhərinə. Azərbaycan və Qafqazın nömrə biri bizim evdir. 110 min kvadratmetr əhatə eləyir və əhatə elədiyi o ərazidə bütün mebellər satışdadır. Yataq, qonaq, mətbəx, uşaq otağı mebelləri, ofis mebelləri, bağ evləriniz üçün mebellər, hər bir şey bizdə var, bizim evdə. Ulduz 51-15 dəqiqə saxlayın, yeni kampaniyalarımızla bağlı sizə oradakı operatorlar cavab verəcək. Yaxınlaşın, alın və çatdırılma, quraşdırılmanı bizim ev həyata keçiriləcək. Kreditlə də tək şəxsiyyət vəsiqəsi lazımdır sizə. Körpü Mebelevi, o da Xalqlar Dostluğu metrosunun düz yaxınlığındadır. Elə çıxışda görəcəksiniz. 3 mərtəbəli Körpü Mebelevi. Azərbaycan və Türkiyə istehsalı olan mebellər sizin üçün təqdim olunur. Körpü Mebelevində endirimlərimiz davam eləməkdədir. Keyfiyyətlidir. Gedin, məsələn, oradakı hər hansısa bir nəyisə deyin ki, İbrahim deyir ki, bax, götürüb çırpın yerə, görün, qırılır yoxsa qırılmır. Çox keyfiyyətlidir. Mən onu sınamışam, görmüşəm və sizə də məsləhətimdir. Körpüyə müraciət edin. Körpü Mebelevində sizin üçün o xüsusi endirimlərlə də mebellər təqdim olunacaq. Təşəkkürüm bir daha Sulzadır. Saç düzümü saqqalınızda sığal çəkdirin, bir bəzək düzək verin. O da stilinizi dəyişəcək. Sulduz olsun. Azadlıq metrosu Tennis Akademiyası düz yaxınlığında Platin studiyadır. Təşəkkürlər Sulzada. Son olaraq fikirlərinizi almaq istəyirəm. Nisbət xanımın ifası ilə bitirəcəm. Hə. Buyur, daha sonra Hakim əlim. Mənim də deyəndə təşəkkür edirəm sənə. Mən burada qoy dostlar inciməsinlər, bizi izləyənlər çoxdur, yazırlar. Dövlət yol polisi xidmətinin sıralarında mənim dostlarım çoxdur, hamısını köksümə sıxıram. Biri, bax, bu istirahat günlərində bayaqdan yazır ki, sizi sevə-sevə izləyirəm. Hansı rayonlar? Mürvət müəllim. Şamaxıda çalışır, amma özü Axsuda yaşayır. Mən Mürvət müəllim bağıma basıram və bütün polislərimizin bayramını təbrik edirəm. Bizim sevilən müğənnimiz, mənim yaxın dostum, sənin də dostum. Elmar Qədimov bizi izləyir. Təşəkkür edirəm, Elmarı öpürəm. Mənim Hacı Əmmoğlunu salamlayıram. Cavad dostumu, Rövşən dostumu, bütün dostlarımı, bütün doğmaları sizi çox sevirəm. Var olun. Hacı mənim, buyurun sizə. İbrahim müəllim, sizə təşəkkür edirəm. Kanalımızın rəhbəri Ramiz müəllimə təşəkkürümüzü bildirirəm və bu ansambula təşəkkürümüzü bildirirəm mən. Bugün əziyyətimizi çəkdilər. Vasif, Namiq, Turan, Əvəz, Nizami və bizim Hikmət qardaşımız. Və bizə Beyləqandan baxırlar, mənim balaca fanatlarım var. Adil balamız bizə baxır. Qafarın nəvəsi Nuray balamız bizə baxır, izləyir. Və Azərbaycanımızın bir fəxri var. Pilot Elçin qardaşımız var. Elçin Laçınlı. O bizi izləyir, hər birinizi də salamlayır. Nar olsun. Sondayın. Çox sağ olun. Sağ olun, var olun. Nisbət xanım, sizə də təşəkkürlər. Sonda sizin ifanız olun. Mən də təşəkkür edirəm dəvətin üçün. Minnətdarım, var olasın. Eşidək sizi. Hörmətli tamaşaçılar, bu günü bizdən bu qədər. Mahir. Kim göstərir məni? Sabah inşallah görüşəcəyik. Saat 19:00-da canlı-canlı bizə baxacaqsınız. Sabahki qonaqlarla görüşərik. Özünüzə yaxşı baxın. Sonda Nisbət oxuyacaq sizin üçün. Buyurun. Dağlar damar, gözler.
küskünür dünyadan Qururum tədir Dan kədər həzrət ömür həm Bilmirəm günahım neydi mənim Mən belə tan eyləyirəm Üzümde təbəssüm qalmayıb daha Üzümde təbəssüm qalmayıb daha Kədər ucuzlaşıb sevin çox baha Şükredim kerim Allah'a Mən belə tan eyləyirəm ayağa Bu fani dünyanın hər üzü yanaya Torpağı üstü dağda yayan Talan belə dünya kökündən Kızım